buradan bizim milli NKVD-çilərə üst tutub deyirəm ki, sizin bugün istintaq əməlləri adı altında apardığınız iş xalis bir repressiyadır. O baxımdan diqqətli olmalısınız ki, Azərbaycan xalqı bu repressiyaları birinci dəfə deyil, görür. Bizim tarixi yaddaşımızda Stalin-Bağırov cütlüyünün 37-ci ildə apardığı repressiyalar qalıb və siz bu əməllərinizlə orada istintaq aparan, dindirməni aparan, məhkəməyə çıxan, ittihamı verən, hakimlik edən hər kim varsa, onlar bu əməlləri ilə ona nail olacaqlar ki, Sumbatov ki var idi, 37-ci il repressiyalarını həyata keçirən Sumbatov, Markaryan, Qirqaryan, onların dədələrinə rəhmət oxutduracaqsınız və onların adın müasir Azərbaycan tarixində öz adlarınızla əvəz eləyəcəksiniz. Bu işin mənəvi tərəfidir. Bu işin hüquqi tərəfi də var. Azərbaycan Cinayət Məcəlləsində də, başqa bəşəri beynəlxalq Cinayət Kodeksində də ittiham olunan insanın işini ağırlaşdıran hallar var. Yüngülləşdirən hallar da var, ağırlaşdırılan hallar da var. Məsələn, bir cinayəti bilmədən eləmək, tutaq ki, 2 il insanın azadlığından məhrum olması ilə nəticələnir. Bilə-bilə eləyəndə bu ağırlaşdırıcı hal olur. Sən adama 3 il verirlər, 5 il verirlər. Siz Əli Kərimli milli şuuriyə qarşı aparılan işdə rol almaqla bilə-bilə cinayətə yol verirsiniz. Çünki tutaq ki, siyasətdən xəbəri olmayan, Əli Kərimlinin, Milli Şuranın fəaliyyətini dərindən izləməyən adamlar bu yaradılan tozanaqda o ruhiyyəyə düşə bilərlər, inana bilərlər ki, hə, doğrudan da Əli Kərimli dövlət çevrilişi etmək istəyib, xalqı pis günə qoymaq istəyib, nə bilim, terror planlaşdırıb və s. Amma ən gözəl, ən dəqiq şəkildə siz bilirsiniz ki, bu adam günahsızdır. Bu adamın heç bir cinayətdə rolu yoxdur və bunu bilə-bilə bu işdə rol alırsınızsa, sizin məsuliyyətiniz ağır olacaq. Bugün heç kim özünə deyə bilməz ki, hə, mən olmasaydım, başqası olacaq idi, mən etməyəsəydim, başqası gəlib daha pis edəcəkdi. Bunlar hamısı əfsanə söhbətlərdir. Öz vicdanınızı belə saxta dəlillərlə sakitləşdirməyə çalışmayın. Bu məsələlər sizi nə mənəvi, nə hüquqi mühakimədən uzaqlaşdıra bilməyəcək.